Sonra ben Sevda neynədi? Sevda neynədi? Sevda, Sevda elə bilirsiniz ki boş qaldı. Yox, Sevda boş qalmadı dedi deyən ürəyində gördünüz mən neynəyəcəm. Düşmüşük aşağı, söhbət elədiyimiz yerdə Sevda xanımın köməkçisi gəlib bizim şəklimizi çəkib. İndi gördülər mənim ağzı şəklimi paylaşıblar. Video çəkirdi. Buna bax, ağzım açıla. O boyda şəkillərin üçün altın oxu. Hə, yazıb ki şeydir. Elgiz hər halində şirinsən. Bir-bir. Ağzım belə dişib. Bir-bir oldu. Elgiz, bilirsən o şeylə problem eləmirsən. O qədər şəkillər bu idi. Elgiz, mən onu videodan götürdüm, səndən video aldı da. Sən işin gücün yoxdur, niyə onu videoda? O qədər bizim çəkimlərimiz var. Nə olar, qəşən düşdüyün yerdə bilirsin. Əksinə təzə şəkildə. Ona görə də biz səninlə olduq. Mən də ona yazdım ki, mənim şirin... Mən, amma bilmirəm, sən nə mənada paylaşmışsın, amma mən o qədər gözəl ürəklə paylaşmışam. Mən də gözəl mənada qalmışam. Sən intiqamını məndən almış hesab edirsən. Yox, o intiqam deyil ki, mən o intiqamı sənə alacaq. O intiqam deyil. Mən intiqam alsam, amma Elgiz. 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 Mən intiqam alsam başqa cür alaram. İntiqam mən başqa cür alaram. İntiqam sən necə alaram mən? Hə, ona görə daha bizim birbirimizə borcumuz qalmadı. Yox, arxivində başqa çəkimlər verirəm. Hamısını paylaş. Ümumiyyətlə, mən öyrəncəliyəm. Məsələn, verilişlər, mən deyim sizə, o qədər qəşə şəkillər var ki, hərdən görürsün ki, xəbər qoyurlar, haradan tapırlar o şəkilləri, bir də əsəbi vaxtı, mənə o şəkilləri götürürlər, ancaq onu paylaşırlar. Qəşə şəkillərim qalır bir tərəfdə, nəsə, eyb yoxdur, canın sağ olsun, heç nə olmaz. Məncə düz demişəm ki, sən hər halində, bax, belə də gözəlsən, güləndə də gözəlsən, ağız açın da gözəlsən. Çox sağ ol, mən də sənin üçün Mən də sizin üçün şirin insan yazmışdım. Mən sözün əsl mənasında yazmışam. Sən bilmirəm, şirin sayırsan mənə. Biraz ürəyə geçsə, o WhatsApp yazışmalarını mən çıxardım, qoyaram ortaya. Sən deyirəm, ona görə də çox dərinə getməyək. Hansını? WhatsApp-a yazdığın ki, bütün əsəblərim gedib, nervlərim gedib, sən niyə bunu paylaşmışam? Bunlar oldu da belə şeylər. Mən də məhdə qalmışam. Deyirəm, ay Sevda xanım, bir gecənin içində necə mən gündəmə gəldim?